Kürdəmir rayonunda qətl hadisəsi olub. Yeniyavaz.com reporta istinadla xəbər verir ki, hadisə rayonun Hacıbəyov küçəsində qeydə alınıb. Belə ki, aralarında yaranan ailə münaqişəsi zəminində rayon sakini Şəxəliyev Xəyal Təbrizoğlu bacısı 35 yaşlı Nəsirova Dilara Təbriz qızına çoxlu sayda bıçaq xəsarəti yetirib. Ağır xəsarətlər alan yaralı dərhal Kürdəmir rayon mərkəzi xəstəxanasına çatdırsalar da onun həyatını xilas etmək mümkün olmuyor. Dilara aldığı çoxsaylı bıçaq zərbələri səbəbiylə xəstəxanada ölüb. Onun meyiti müayinə olunması üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertizası və Patoloji Anatomiya Birliyinin Kürdəmir rayon şöbəsinə aparılıb. Faktla bağlı araşdırma aparılır.